Buradan hamınıza salam dostlar. Mənim ilk YouTube videomdur. Kanala açdım ki videolar atım YouTube'a. Bəzi videolar atacağım. Videolar nə haqqında olacaq? Kanalın adından da məlum olduğu kimi hobbilərim haqqında şəkil çəkmək, oyun, velosiped və idman haqqında videolar paylaşacağım. İlk öncə velosiped vlogları paylaşacağım. Dalıycan da idman vlogları, sonra rəsm videoları falan. Əgər abunə olsanız oyun videoları paylaşacağım. Uzaq yola çıxıb velosipedlə vloglar paylaşacağım. Məsəl üçün 20 km, 30 km məsafələrə gedib videolar paylaşacağım. Dalınca idman videoları paylaşacağım. Hansı idmanla məşğul olurum? Calisthenics idmanı ilə məşğul oluram mən. Və orada bəzi hərəkətlərin öyrənmə videolarını paylaşacağım və calisthenics ilə necə bədən yığmaq olar, o videoları paylaşacağım sizinlə. Və ardından rəsm videoları paylaşacağım. Rəsm videolardakı ən çox qara qələmlə rəsm çəkməyə üstünlük verirəm və onları paylaşacağım sizinlə. Və əgər abunə sayı çoxalsa və siz də istəsəz oyun videoları paylaşa bilərəm. Oyun videosu da Brawl Stars paylaşacağım. Bayaq da qeyd etdiyim kimi ilk öncə velovloglar paylaşacağım. Uzaq məsafələr sürərik, o videoları paylaşacağım və velosipedlə uzaq məsafələri necə qət etmək lazımdır, enerjimizi necə düzgün idarə etməliyik, onları paylaşacağım. Və orada bəzi detaylar var, onları paylaşacağım. Özüm Scorpion velosiped sürürəm. 7 nüsxədir. Mən çoxdandır bu kanal açmaq istəyirəm. Prosto vaxt tapamırdım dərslərdən falan. Özüm universitetdə oxuyuram. Və ona görə təzəliklə açmışam, başlamışam. Məlumatlandırıcı video olacaq və maraqlı videolar olacaq. Abunə olmağı, takip etməyi unutmayın. Aşağıda və qeyd etdiyim səhifələrdə takip atsaz sevinərəm. Bu qədər. Kanala abunə olmağı və yorumlar yazıb videoya like atmağı unutmayın. Sağ olun, gələn görüşlərə qədər.